Salam əleyküm. Sən bəsdir da. Xanım bəsdir da. İşdən gəlirəm. Sumqayıtda xüsusi karantin rejiminin gücləndirilməsi istiqamətində həyata keçirilən tədbirlərə daxili qoşunların qüvvələri cəlb edilib. Bugündən Bakı ilə yanaşı Sumqayıt şəhərində də xüsusi karantin rejiminin gücləndirilməsi istiqamətində həyata keçirilən tədbirlər çərçivəsində Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbi qulluqçuları, polis əməkdaşları ilə birgə xidmətə cəlb ediliblər. Nə üçün bu maskadan əlcəkdən istifadə eləmisiniz bu karantində? Burada yaşayır. Burada yaşayırsınız. Gəlim daha. Operativ qərargahın tapşırıq və tövsiyələri var. Evdən çölə çıxmaq olmaz. Niyə çöldəsiniz? Buradan çıxalım, evimizə gedirik. Necə? Maskanız da yoxdur. Qoruyucudan istifadə etməmisiniz. Niyə xanım? Xanım, indi çıxmışıq da evdən. Başa düşdüm. Ha, niyə taxılmır? Xanım, indi taxacağım, necək? Bax, operativ qərargahın tapşırıq və tövsiyələri var ki, evdən çölə çıxmaq olmaz. Mən iş adamıyam, işə gedirəm xanım. Maskanız, əlcəyiniz niyə qoruyucularla istifadə olunur? Bax, niyə taxmamısınız? Evdən indi düşürəm. Xanım, operativ qərargahın... Xanım, maskanız yoxdur, niyə çıxmırsınız şölə? Olmaz axı, icazə yoxdur. Həkimdən gəlirəm. Sadəcə olaraq qərar var, maska etmək. Məcazə verməm. Salam ələyküm. Operativ qərargahın tapşırıq və tövsiyələri var ki, evdən çölə çıxmaq olmaz. Niyə gəzirsiniz çöldə? Evə gəlirəm, evə gəlirəm. Axı, üç dəfə də sizə deyilibdir, müraciət olunub, niyə gəzirir? Vacib işim var, çıxmışam. Bilirəm, maskadan, qoruyuculardan istifadə olunmur, niyə? Burada qalın. Nazirlər Kabineti yanında operativ qərargahın qərarı var ki, evdən çölə çıxmaq olmaz. İşimiz faydı, xanım, onca. Bilirəm, məsafə də saxlamamısınız, qərarları yəni əməl etmirsiniz. Əstəməyə gedir. Başa düşdüm. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə 29 mart saat 00:00-dan etibarən Azərbaycanda xüsusi karantin rejimi gücləndirilib. Xüsusi karantin rejimi dövründə xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, kənd təsərrüfatı, sosial xidmət məqsədli, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla rayonlar arası və şəhərlər arası nəqliyyat hərəkəti tam dayandırılıb. Bu vəziyyətdə baş sağlamlığını qorumursan, bu vəziyyətdə çıxırsan, özünü, əhalini bu vəziyyətdə qorursan, əlcən yox, maskan yox. Və niyə karantin vəziyyətini pozursan? Operativ qərargahın bax tapşırıq tövsiyələri var ki, evdən çölə bazardan şey eləmək lazımdır. Maskanız, zəhmət, əlcəyiniz var, çox əlcəyiniz var. Niyə taxmamısınız? Bilmədim, gəlib götürərəm. Xanım, bircə dəqiqə gözləyin, zəhmət olmasa. Xanım. Bax, qərar var, niyə çölə çıxmısınız? Xanım, oğlumun dişi xarabdır. Başa düşürəm, maskanız da yoxdur, əlcəyiniz də yoxdur. Niyə istifadə edirsən? Yox, elə bir ki, uşağın dişi ağrıdığına görə məcbur. Bax, Nazirlər Kabineti yanında operativ qərargahın qərarı var ki, çölə çıxmaq olmaz. Pul almağım, valla mən gəlmişdim, and olsun Allaha. Maskalardan əlcəyinizin istifadə edəsiniz, öz ailənizin sağlamlığı üçün. Yəni, zərrət olmadan küçəsməyəsiniz. Bildirilir ki, yəni, evdən çölə çıxılmasın, bilirsiniz də qərarla tanışsınız yəqin. Niyə? Gələcəm. Çörək gün qədər, amma zərurət yaranmadığı təqdirdə çörək başlayır. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun hüdudları daxilində hərəkət sərbəstdir.